Dəyərli dostlar, hər birinizi xoş gördük. Bildiyiniz kimi ildə minimum 4 astronomik tutulma olur. İkisi yazda, ikisi payızda, yaxud da əgər yayda düşürsə, digəri ikisi qışa düşür. İndi biz yaz tutulmalarını başa vurduq. İndi payız tutulmalarına şahid olmaqdayıq və ayın 14-də, oktyobrun 4-də 14 qözsvari günəş tutulması baş verəcək. Ümumiyyətlə tutulmayla bağlı insanların marağı Müxtəlif səbçilərdə özünü göstərməkdədir. Bəzi proqnoz verənlər burada şiddətli bir şeylər çıxarddılar, sensasiyon bir şey çıxarddılar ki, insanlar təlaşda saxlayıb özlərdə sensasiyon diqqəti çeksinlər. Əslində bir qeyri-adi bir şey yoxdur. Xüsusən də tam tutulma deyilsə, böyük tutulma, təxminən 50 ildən 60 ildən bir təkrarlana böyük tutulma yoxdusa, bunun hər hansı bir təsir mexanizmi yoxdur ənd görəcəksiz ay 14-ü oktyabrla bağlı müxtəlif mən baxıram dünya mətbuatına Türkiyə, Rusiya o qədər absurd şeylər deyirlər ki, heç bir planetar konfiqurasiyanın təsiri olmayan hadisələr deyirlər. Amma mən onu sırf elmi tərəflərini sizlərə çatdırmağa çalışacağam. Bir qism insan ancaq onu bizdə görünib-görünməməyi ilə bağlı fikirlər ortaya atılır. Yəni bizdə görünəcək, görməyəcək, ancaq o düşünür. Bəziləri, nə bilim, buna mistik ton geyindirir, bəziləri sırf astronomik dəyərlərdir, bununla yekunlaşır. Harda görünəcək, görünməyəcək bu halları. Mən günəşin tərəzi bürcündə, ayın da məs tərəzi bürcündə ikisinin də olduğu bir ərəfədə gün tutulmasının hansı təsirləri ola biləcəyini min illik müşahidədən, statistikadan irəli gələrək sizə çatdırmağa çalışacağam. Ona görə istərdim ki, biləsiniz 21.55-dədir Bakı vaxtı ilə gün tutulması. Bəzən düşünülür elə həmin dəqiqədə olur. Xeyr, həmin dəqiqə sadəcə ən pik nöqtəsidir, ən kulminasiya nöqtəsidir. Yəni günəşin o tam o yer üzünə kölgə saldığı bir ərəfədən gedir söhbət ə amma başlayacaq harda da 18 dərəcələrlə axşam saat 6 dərəələrindən bu məsələni həll etməyə, bu məsələnin gedişatını göstərməyə və 21:55-də Bakı vaxtı ilə kulminasiya həddinə çatacaq, sonra tədricə azalacaq. Bu harda da maksimum 8 saat çəkir. Qövsvari tutulmadı və əhatə elədiyi dövrdə təbii ki 21.55-də Bakıda, Azərbaycan da, Azərbaycan da günəş görünə bilməz, qaranlıqdır. Demək ki, okeanın o tərəfinə, yarımkürəsinin digər tərəfinə, digər meridyanlarına göstər, özünü göstərəcək o tərəflərdə görünəcək. Deməli, əraziləri də məsəsə çatdırıram. Şimali və Cənubi Amerika qitəsi bütövlükdə onu görəcək, hiss edəcək. Yenə deyirəm, tam tutulma deyil köpsü var odur ki ümumiyyətdə tutulmur odur ki 6 aydan bir e, ay gəlir e, günəşlə yerin arasından keçir yerə kölgə düşür ona gün tutulması deyirlər və 15 gün sonra tərsini olur. Eee yer ayla günəşin arasına keçir ay tutulur. Bu bundan başqa bir şey deyil. E, deməli ayın 14-ü tutulma olursa ayın 28-ə e, Bakı vaxtında əslində 29-u gecəyə düşür ay tutulacaq. O barədə də ayrıca videomuz olacaq, Azərbaycan da görünəcək, görünməyəcək. Yəni onu sizə deyirik, deyəcək inşallah zamanı çatanda bir gün öncə sizə xəbər verəcəyik. Və Şimal və Cənub Amerika tam şəkildə bunu hiss edəcək. Bir də sakit və Atlantik okean ərazilərinin əksər hissəsində bunlar görünəcək. 130-cu Saros xətti ilə belə deyim ki, görünəcək. Ayın daha dörd günəşin Tərəzi bürcündə bilirsiniz ki, təxminən 22-sinə, oktyobrun 23-ünə qədər Tərəzi bürcündə olur. Sentyabrun 23-dən təxminən başlayır. Günəşin Tərəzi bürcündə olması ilə bağlı xüsusi videomuz var. Günəş Tərəzi bürcündə ayın 22-sində vermişdik sentyabrun efirimizdə də qalır. Amma biraz da əlavələr edeyim ki, sinirlərin qıcıqlanma vaxtıdır güzəştə orada da danışıram. Güzəştə getməyə əmsalının aşağı düşmə vaxtıdır. Tərəzi romantik bürc deyil, amma günəş yandırıcıdır, hərəkət istəyir. Xəyallar qoyununda yaşamaq səmərəli olmur. Düşüncələri, ideyaları reallığa çatdırmaq, reallığa köçütmək forması müstəvisi ortaya çıxır. Gördünüz, Qara Bağda da, da xəyallar qurdular, nazları ilə oynadıq, hamısı məs Günəş Tərəzi bürcünə girəndən sonra ə, ə, əhali oradan çıxdı. Hər şey qısa müddətdə baş verdi. Düzdür, əməliyyat Qız bürcündə baş vermişdi 19-u, amma həqiqətən də Tərəzi bürcündə əsas məsələlər yekunlaşdı. Həmas və Fələstin və İsrailin münaqişəsi də bəyanatlardan, nə bilim, xəyallardan kəsdil, konkret hərəkətlərə çox ağır oldu və bu uzun müddət bunun təsiri ə, ən azı Yaxın Şərqdə özünü göstərəcək tərəzi bürcü bax günəşin tərəzi bürcündə olmasının mahiyyəti budur. E, i̇şlərin yubanması, tutaq ki, uzaq uzun müddətli planlar var, müqavilələr var, iş görmək istəyirsən, amma günəş tərəzi bürcündə olanda onlar reallaşması biraz aşağı düşür. Diallaşma əmsalı zəifliyir. Ona görə də bu günəş tərəzi bürcündə olanda astroloqiyanı bilənlər, astroloqiyada erməni bilənlər bilir ki, bu dövrdə ee konkret bir iş görməyə bilərlər. E, tikinti tikirsə yarımçıq qala bilər, hansısa bir e, layihəni reallaşdırmaq istirsə yarımçıq qala bilər. Yəni çox işlər qalır yarımçıq. Onu gözləyirlər Əqrəb bürcünün dövrünü. Onda mənfi-müsbət tərəfləri var. İnşallah o barədə də zamanı gələndə danışacağıq. Yəni ümumən bax günəşin Tərəzi bürcündə olmasının təsir mexanizmi bundan ibarətdir. Ay da Tərəzi bürcündədir. Təzə doğan ay Əmiyat astroloqiyada ay emosiyanı, hissləri, əsəb sistemini idarə edir, sağlamlığı idarə edir. Ona görə də müəyyən işlərin hansı e, işi görüb, görüb görməmək barədə fikirlər ortaya atmaq olur. E, elimi, sırf elimi göstəricilər baxımından indi sizə ayın tərəzi bürcündə olmasının ümumi işlərə, hansı işlərə xeyirdir, hansı hansı işlərə zərərlidir və səhhətlə bağlı bu dənəmdə hansı işlər görmək olar? Bilirsiz ki, ay 30 gün ərzində hər bürcdə cəmi 2 dəfə olur, 2 gün olur. Yəni 30 gün ərzində 12 zodyaq işarəsinin hamısından keçir. 2 gün, 2 gün, yarın bəzən 2 sutqa da olmur. Heç. Yəni ayın zodyaq bürclərinin də hərəkət adlı videomuz olur hər ayın başlanğıcında. Orda saatları, dəqiqələri dəqiq sizə göstəririk. Təzə ayın doğulması, ayın bədrənməsi Günəş də ay təzə doğanda olur. İslami aylar baş, Hicr qəmləri aylar başlayanda olur. Çünki başqa variantda ola bilməz. Ay tutulması da ay bədrlənəndə, dolun ay deyirlər, dolu ay bütöv ay. Və o o zaman olur. İndi təzə ay doğur. Həm də nəzərə alaq ki, 21.55-də təzə ay doğursa, İslami təqviminin yenilənməsi də, İslami ayların yenisi gəlir. Deməli, ay tərəzi bürcündə olanda insanlar sülhsevər olur. Mübahisələr azalır, həm də partnyorluq əlaqələrinə, sülh danışıqlarına can atır. İnsanlar gözəl görünməyə çalışır, bir-birlərində xoş təəssürat oyadırlar. Bu dövrdə qısa müddətli işlərlə məşğul olmaq, nigah bağlamaq, dostlarla ünsiyyətdə olmaq, istirahət etmək, incəsənət nümunələrinin alqı-satqısı ilə məşğul olmaq çox sərfəlidir. Ə mənzil bəzəmək, mebel avadanlıqları və digər bəzəyəşyalar almaq üçün çox münasib vaxtdır. Ay tərəzi bürcündə olanda çirkli işlərlə, o cümlədən ocaq, metal konstruksiyaları, iti alətlər və müxtəlif kimyəvi yağlarla işləmək məsləhət deyil. 2 gün olur, yenə deyirəm, çox olmur. Daşınmaz əmlaklar istisna olunmaqla qalan ticarət növləri uğursuzluqla nəticələnir. Maksistral yollarda hərəkət edərkən və odlu silahlarla davranarkən ehtiyatlı olmaq lazımdır. Bu ümumi təsirini sizə çatdırdım. Bir də səhətlə bağlı, ay əgər Tərəzi bürcündə olursa, yenə deyirəm, ayın zodiak bürcülərində hərəkət adlı videomuz var. Orda izahlar da var. Ay hansı bürcdə olanda nələrə fikir vermək lazımdır, nələrə yox. Onun hamısı orada göstərilib. Çox insanlar var, hüsəndə ziallar, iş adamları, məmurlar, mə bunlara ə, diqqət yetirlər, çünki sırf elmidir. Deməli, ay tərəzi bürcündə olan müddətdə belin, böyrəklərin, sidik kisəsinin və mədə-bağırsaqın həssaslığı artır. Diyabetdən və pankreatitdən əziyyət çəkən şəxslər bu vaxt xüsusilə ehtiyatlı olmalıdır. Xəstəliyin kəskinləşməsindən qaçınmaq 3ün 10 on, e, demə onlar ay tərəzi bürcündə olanda çalışqanlıqla öz pəhrizlərinə fikir vermədi. Ümumiyyətlə tərəzi bürcündə olanda ay e, nə zaman olur olsun pəhrizə fikir vermək lazımdır. Su siçəyindən ha belə digər mayə balansı pozulmalarından əziyyət çəkənlərə bu günlərdə içilən mayenin ümumi miqdarını azaltmaq və müalicəvi çaylardan istifadə etmək lazımdır. Hətta sağlam adamlar Bu günlərdə hər hansı böyrək problemi ilə tez-tez qarşılaşırlar. Bu vaxt mərmər -mər pəncərə altında, daş skamyalarda oturmaqla yaxud otla örtülmüş rütubətli yerdə uzanmaqla asanlıqla böyrəkləri soy soyuqlatmaq olar. Ay tərəzi bürcündə olanda dişləri müalicə etdirmək, çəkdirmək və protezləşdirmək olar. Yəni bax bunu ə diqqətli sağlayın həm də bu gün tutulması ilə bağlı məsələn sizə deyirəm yenə deyirəm kimlərisə şişirdir, fəciəyə gətirir. İndi bəlkə deyəcəklər Fələstin İsrail münaqişəsi məs gün tutulurdu deyildi. Bunlar mənasız şeydir. Amma bir şey də çatdırım ki, iki tutulma arasını klassik astroloqlar gərgin, sınaqlarla dolu dövr adlandırırdılar. Məsələn, ə, ayın 14 oktyabrın 14-dən 28-ə qədər. Çünki yenə deyirəm, bədlənmiş ay 28-də olacaq. Bakı vaxtlan e, artıq 29-una keçir bir neçə dəqiqə. E, 20 belə də ki, 14-28 oktyabr aralığı gün tutulması ilə ay tutulmasının arasında diqqətli olmaq lazımdır. Riskiyə getməmək lazımdır. Qeyrənən əvahansa işi görməmək lazımdır. Ən azı, ən azından e, klassik astroloqlar belə tövsiyə edirlər və dünyada buna riayət edirdi. Həmin dövrdə Məsələn, iki tutum arasında başlanan müharibənin uzun sürəcəyini deyirdilər. Həmin dövrdə olan küsülüyün, hətta işin pozulmasının uzun sürəcəyini deyirdilər. Ona görə adətən o 2-15 günlük dövrdürdü, yarım aylıq dövrdə ciddi işləri həmin dövrə salmırdılar. Eee, riskli işləri həmin dövrə salmırdılar, izdivacı, məlum hərsa işi müqavilələrini həmin dövrlərə salmırdılar və salmırlar çox yerlərdə. Sadəcə bizdə astroloqiya primitiv şəkildə təbliğ olunduğuna görə insanlar hələ də ona ulduz falı deyib fal səviyyəsinə endirmək e, düşüncəsində olduğuna görə böyük əksəriyyət e, bu şeylərə fikir vermirlər. Əminəm ki, bu proqnozumuza da o qədər baxmayacaqlar. Bəki indi mən çəkirəm, hələ başlığı nə qoyacağımı bilməm. Bəlkə bir sensasiyon başlıq qoyum ki, daha çox insanlar baxsın. Amma adi təbiət hadisəsidir, adi astronomik hadisədir. Onun ağır fəsatları olarsa, tam tutulma olarsa, böyük tutulma daha doğrusu olarsa, onda ə, hansısa müəyyən bioritm, kosmik ahəng pozulur, müəyyən təsirlərə məruz qalır insan. Amma hər halda ə, bu tali deyil. Bu bir təsirdir və biz o təsirin qarşısını almaq üçün şuurumuz var, savadımız var təcrübəmiz var, dünya görüşümüz var, ətrafımız var və insan hər bir təbiət hadisəsinə ən azı qalib gəlməsə də qurtulmaq ehtimalı çoxdur. E, yəni insan elmi biliklər ona görə öyrənir. Belə, mən də bunları sizə çatdırdım, bir borc bilirəm ki, sizdə e, məlumatlanasınız və yayımımızı da bəyənib paylaşın ki, bu hadisələri insanlar təlaşsız qəbul eləsin, dinləsin, maariflənsin. Sağ olun, salamat qalın və goy həmişə günəş olsun deyək, bir də unutmayaq ki, ənənəvi sloqanımı deyirəm. Unutmayaq ki, tanrı ulduzlardan daha yüksəkdə durur.